Salam, hörmətli müəllimlər və dəyərli abituriyentlər. Bugün növbəti situasiya sualının izahı ilə qarşınızdayıq. Vaxt itirmədən keçək suallarımıza. İlk öncə situasiya nömrə 9. Deməli, qeyd edilir ki, kartoqrafik proyeksiya yerin kürə səthini müstəvi səthinə, yəni xəritəyə keçmənin riyazi üsuludur. Bu zaman müxtəlif həndəsi fiqurların səthindən istifadə olunur. Qlobusun səthini müstəviyə açarkən təriflər, yəni xətalar yaranır. Göründüyü kimi söhbət kartoqrafik proyeksiyalardan gedir. Gəlin indi görəyin kartoqrafik proyeksiyalar nədir və hansı kartoqrafik proyeksiyalar vardır. Deməli, dedik ki, kartoqrafik proyeksiya yerin kürə səthini müstəvi səthinə keçmənin riyazi üsuludur. Bildiyimiz kimi yer kürə formasındadır. Adətən biz xəritələrdən, yəni müstəvi səthdən istifadə edirik. Və bu kürə səthini müstəvi səthə keçirdərkən ərazilərin ölçüləri, yəni kəmiyyətləri, onların sahələri öz orijinal vəziyyətindən kənara çıxır. Yəni öz orijinal variantı dəyişilir, xətalar yaranır və bu xətalarda təriflər adlanır. Biz də xəritələr tərtib edərkən müxtəlif həndəsi fiqurların səthindən istifadə edirik ki, bu həndəsi fiqurlar da fiqurların növündən asılı olaraq həmin tərifləri, xətaları sıfıra endirməyə çalışırıq. Bunun üçün də silindrik proyeksiyadan, konus proyeksiyadan, azimutal proyeksiyadan, çoxüzlü proyeksiyadan istifadə olunur. Təriflərə nümunə kimi, məsələn, bir şəkil nümunə kimi göstərə bilərik. Göründüyü kimi yer kürəsi müstəvi səthə açılarkən belə boşluqlar yaranır. Əsasən də qütbə yaxın ərazilərdə bu proyeksiya əsasən və həmin o aralıqlar ki var, onlar da doldurulur xəritədə. Və bu da həmin ərazilərin sahələrinin, ölçülərinin daha fərqli, böyük və ya da kiçik göstərilməsinə səbəb olur. Gəlin ilk öncə silindrik proyeksiya görəyin nədir? Silindrik proyeksiya zamanı kürə səthi silindrin içinə, daxilinə otuzdurulur və bu zaman ekvator boyu ərazilər silindrə toxunur. Silindrə toxunduğu üçün ekvator xətti silindrə toxunduğu üçün bu nöqtə sıfır tərifli xətt adlanır. Yəni bu xətt öz orijinal variantındadır. Yəni burada hər hansı bir xəta olmur. Amma ekvatordan qütblərə doğru getdikcə isə təriflər, xətalar artmağa başlayır. Silindrik proyeksiyadan ən çox ekvator boyu ərazilərin tərtibatında, həmçinin də tropiklər arasındakı ərazilərin tərtibatında geniş istifadə olunur. Həm bizim istifadə etdiyimiz dünyanın siyasi xəritəsi olsun, dünyanın fiziki xəritəsi olsun, ümumiyyətlə dünya xəritələri silindrik proyeksiyada tərtib olunur. Burada meridian və paralellər düz bucaq altında kəsişir. İkincisi, konus proyeksiyamız. Konus proyeksiyası kimi əsasən konusdan istifadə olunur və burada orta enliklər, desək daha doğru olar, mülayim enliklər, bir də qütb ətrafı enliklər, belə öz dilimizdən desək 40-60 dərəcə enliklərin, ərazilərin tərtibatında geniş istifadə olunur. Bu xəritələrdə paralellər qövsvari formada, meridianlar isə bir nöqtədən çıxan düz xəttlər şəklində tərtib olunur. Növbəti proyeksiyamız isə azimutal proyeksiyadır. Azimutal proyeksiyadan daha çox qütb ətrafı, qütblərin ətrafı ərazilərin, Şimal Buzlu Okeanın, Antarktida materikinin tərtibatında istifadə edilir. Burada paralellər çevrə formasında, meridianlar isə bir nöqtədən çıxan radiuslar şəklində təsvir olunur.
Həmçinin bizim istifadə etdiyimiz, məktəblərdə istifadə etdiyimiz yarımkürəli xəritəsi də azimutal proyeksiyada istifadə edilir. Gəlin 25-ci sualımıza baxaq. 25-ci sualımızda deyilir ki, AB parçasını müstəvi səthinə köçürmək üçün istifadəsi məqsədə uyğun olan kartografik proyeksiyanın adını yazın. AB parçasına fikir versək, onun yerləşdiyi coğrafi enlik 30 dərəcəlik paraleli xatırladır və bu zamanda 30 dərəcəlik paralellər tropik xəttləri arasındakı ərazilərə aiddir və bu ərazilərin xəritəsinin tərtibatında silindrik proyeksiyadan istifadə edilməsi məqsədə uyğundur. 26-cı sualda qeyd edilir ki, müəyyən etdiyiniz kartografik proyeksiyaya aid 3 xüsusiyyəti qeyd edin. Dedik ki, silindrik proyeksiyadır. Silindrik proyeksiyada ekvator boyu ərazilərin tərtibatında geniş istifadə edilir. Burada meridian və paralellər düzbucaq altında kəsişir. Ekvator xəttində təriflər olmur, amma ekvator xəttindən qütblərə doğru getdikcə təriflər artır. Növbəti sual, 27-ci sual. 27-ci sualda qeyd edilir ki, miqyası 1/180 milyon olan xəritədə A və B məntəqələri arasındakı məsafə 1,5 cm-dir. Məntəqələr arasındakı coğrafi uzunluq fərqinə əsasən tərifi hesablayıb yazın. Nəzərə almaq lazımdır ki, AB məntəqələrinin yerləşdiyi paralelin 1 dərəcəlik qövsünün uzunluğu 96,5 km-dir. Biz İlk öncə burada xəritənin miqyası və xəritənin uzunluğuna uyğun olaraq həqiqi məsafəni tapacaq. Daha sonra isə paralellərə əsasən, 30 dərəcəlik paralelə əsasən A və B məntəqələri arasında həqiqi məsafəni tapacaq və onlar arasında olan fərqə əsasən biz tərifi hesablamış olacaq. Bunun üçün də İlk öncə xəritənin miqyasına əsasən ölçüləri hesablayaq. Xəritəmizin miqyası neçə idi? 1/180 milyon. Göründüyü kimi miqyasımızda santimetr sözü yazılmasa da ədədi miqyasımızda, amma bu santimetrlə ifadə olunmuş deməkdir. Biz bunu izahlı miqyasdan ifadə edək. İzahlı miqyasda ifadə etmək üçün bunu ifadə edirik 1 santimetrdə. Ölçü vahidində 5 dənədən artıq sıfır olduğu üçün biz bunu kilometrə çevirə bilərik. Çünki 1 kilometrimiz 100.000 santdır və 100.000-ə böləndə bu ədədimiz eləyəcək 1800 kilometr. Xəritəmizin uzunluğu nə qədər idi? 1,5 santimetr. Biz bu məsələni 2 yolla həll edə bilərik. Mən əsasən uşaqlara sadə formada onun düstur şəklində həllini yazıram. Tənasüb yolla da həll etmək mümkündür. İndi hər iki yolla yazacaq, hansı daha rahat olsa o üsulla yaza bilərsiniz. Baxın, xəritəmizin miqyası 1 santimetrdə, xəritənin 1 santimetrində yer kürəsində 1800 kilometr uyğun gəlir. Xəritəmizin öz uzunluğu nə qədər idi? 1,5 santimetr. 1,5 santimetrə nə qədər uyğun gələr? Bilmədiyimiz üçün x-dan işarə edək. Təkrar qeyd edirəm, xəritəmizin 1 santimetrinə 1800 kilometr həqiqi məsafə uyğun gəlirsə, xəritəmizin öz uzunluğu olan 1,5 santimetrə nə qədər uyğun gələr? Onu da x-dan ifadə edirik. X-dan da ifadə etdikdə, tənasüb yolu ilə çarpaz vurma ilə 1-i vurduq x-a elə x elədir. X də bərabərdir. 1,5-i də 1800-ə vuranda 2700 kilometr. Digər üsul, düsturla olan üsul isə belədir. Mən hər zaman aşağı sinif uşaqlarına daha rahat olsun deyə düstur şəklində onu yazdırıram. Deməli, həqiqi məsafə bərabərdir. Xəritənin uzunluğu vurulsun xəritənin miqyası.
Həqiqi məsafəmiz bilinmədiyimiz üçün olduğu kimi qalır. O da bərabərdir. Xəritənin uzunluğu nə qədərdir? 1,5 santimetr. Xəritəmizin miqyası nə qədərdir? 1800 kilometr. 1800 kilometr. Bu zaman həqiqi məsafə də bərabərdir 2700 kilometr. Hansı sizə daha rahat olsa o üsuldan istifadə edə bilərsiniz. Deməli, xəritənin verilənlərinə əsasən həqiqi məsafəni tapdıq 2700 kilometrdir. Bəs belə deyək, 30 dərəcəlik paralel üzrə 30 dərəcəlik paralel üzrə A və B məntəqələri arasındakı məsafəni tapaq. Fikir versək, A 45 dərəcəlik şərq uzunluğunda yerləşir, B isə 75 dərəcəlik şərq uzunluğu. Onlar arasında nə qədər coğrafi uzunluq fərqi var? 30 dərəcə. Biz də bilirik ki, 30 dərəcəlik paraleldə 1 dərəcəlik qövsün uzunluğu 96,5 kilometrdir. 30 dərəcə fərq nə qədər edər? X-a. Burada X də bərabərdir 2895 kilometr. Deməli, paralel qövsünü hesablayanda tapdıq ki, A və B məntəqələri arasında 2895 kilometr məsafədir. Həqiqi məsafədir. Amma xəritə ilə tapanda nə qədər idi bu? 2700 kilometr. Deməli, bunlar arasında nə qədər tərif var? Onu tapmaqdan sonra da 2895 kilometrdən çıxarıq 2700 kilometr. Cavab da qalacaq 195 kilometr fərq. Deməli, bizim cavabımız 195 kilometrdir. Bu xəritənin, yəni A və B məntəqələrinin tərtibatında xəta 195 kilometrdir. İndi isə 10-cu situasiya sualının izahına baxaq. Deməli, sualda qeyd edilir ki, Qırmızı dənizin sahəsi tədricən dəyişən və çay tökülməyən su hövzəsidir. Okean suları dənizə daxil olmasaydı, son 2000 il ərzində dənizin suyu tam buxarlanardı. Yerində isə dərinliyi 2 kilometrə çatan dərin quru çökəklik əmələ gələrdi. İndi isə məsələlərinə baxaq. 28-ci sualda qeyd edilir ki, verilən dənizə çayın tökülməməsinin səbəbini yazın. Qırmızı dənizə diqqət yetirsək, Qırmızı dəniz tropik iklim qurşağında yerləşir və ətrafı səhra və yarım səhralarla örtülüdür. İl boyu quraq hava hakimdir. Belə deyək, relyefin düşməsi də azdır, yəni düzənlikdir, əsasən düzənlikdir və ona görə də buraya çay tökülmür. 29-cu sual. Verilən dənizi digər su hövzələri ilə birləşdirən təbii və süni su obyektlərinin adını müəyyən edib yazın. Diqqət etsək, Qırmızı dənizi Hind okeanı ilə birləşdirən Babilməndəb boğazıdır. Babilməndəb boğazı ilə Ədən körfəzinə, oradan Qırmızı dənizə çıxır. Digəri isə Aralıq dənizinə çıxış əldə etmək üçün Süveyş kanalı çəkilmişdir və Süveyş kanalı süni su obyektidir. 30-cu sualda verilən dənizin yaranmasına və sahəsinin dəyişməsinə səbəb olan tektonik hərəkətin adını yazın. Ən azı bir nümunə. Bildiyimiz kimi Afrika litosfer tavası ilə Ərəbistan litosfer tavaları bir-birindən aralanır və bunun nəticəsində Qırmızı dənizin sahəsi genişlənir və Aralıq dənizin sahəsi isə tədricən azalır. Deməli,
bu dənizin yaranmasını və sahəsinin dəyişməsinə səbəb olan tektonik hərəkətin adı litosfer tavalarının hərəkəti. Yəni Ərəbistan və Afrika litosfer tavalarının bir-birindən aralanmasıdır. Bugünlük bu qədər. Hər birinizi kanala abunə olub daima faydalanmağa dəvət edirik. Sağ olun.